Hazırda Tovuz rayonu Aşağı Quşu kəndindəyik. Dünən qəhrəman şəhidimiz olan 44 günlük vətən müharibəsinin qəhrəman şəhidlərindən olan Süleymanov Füzuli qardaşımızın atası, şəhid atası Bahadur ata dünyasını dəyişdi. Allah rəhmət eləsin. Bugün Tovuz rayonu Aşağı Quşu kənd məzarlığında dəfn olundu. Bizlər də hər zaman olduğu kimi Tovuz Sunan Şəhid Ailələri Birliyi olaraq gəlmişik. Şəhidimizin atasının ziyarətinə. Allah ruhunu şad etsin. Cəmi şəhidlərimizin, Allah dünyadan köçən valideynlərin məkanını cənnət etsin, ruhunu şad etsin. Bizlərin hər birinin borcudur. Şəhid ailələrinin yanında olmaq, onların dərdlərinə şərik olmaq, onların həm özəl günlərində, həm xeyir işlərində, həm bu günlərində yanında olaq, onların qayğısına qalaq, onların dərdinə şərik olaq. Allah ruhunu şad etsin, qəhrəman şəhid atası, məkanın cənnət olsun. Allah rəhmət eləsin. Allah cəmi bu dünyadan köçənlərimizə ruhunu şad eləsin. Günləri şəhid atası dünyasını dəyişdi. Günləri biz, hər birimiz bu atanın, bu ananın yanında olmaq bizlərin borcudur və özümüzə borc bilirik. Çünki bizim hər birimizin, hər bir Azərbaycanlının borcudur ki, şəhid ailəsinin, şəhid atasının, anasının yanında olsun. Allah ruhunu şad eləsin. Cəmi valideynlərin, cəmi bu dünyadan köçən ata-anaların, cəmi şəhidlərimizin ruhu şad olsun. Mən burada yəni bir məsələ gördüm. Gördüyünüz Nərgiz gülünü ana yığıb özü gətiribdir. Ana yığıb əlində özü gətiribdir atamızın məzarı üstünə. Allah rəhmət eləsin. Qəbrin oradan olsun. Allah rəhmət eləsin. Allah səbir versin. Allah rəhmət eləsin. Allah səbir versin. Günkü günü bir şəhid ailəsi olaraq bir qardaşımızı dəfn elədik. Allah rəhmət eləsin. Yeri cənnət olsun. Ara həyat belədir. Allah rəhmət eləsin. Allah səbir versin. Sağ ol, qardaş. Şəmkirdən yəni bu gün gəlmişsiniz, çox sağ olun, hörmətiniz, dəyəriniz üçün. Borcumuzdur. Allah rəhmət eləsin, məkanı cənnət olsun inşallah. Allah rəhmət eləsin, 12 gündə bir şəhid anaları, şəhidimiz, Füzulinin orqeyinin atası, Bahadur kişinin dünyasını dəyişdi. Biz də onun dəfnində iştirak elədik, yeri cənnət olsun. Şad olsun. Amin. Allah sana rəhmət eləsin. Amin. Allah rəhmət eləsin. Məkan cənnət olsun. Bugünkü gündə oğluna qovuşdu, öz xoşbəxtliyinə qovuşdu demək olar ki. Allah rəhmət eləsin. Bahadur kişi bütün tədbirlərə qatılaraq həmişə bir yerdə olurduq. Yaxşı xatirələr qaldı, yaxşı kişi idi. Çox söhbətçi, istiqamətli. Nə deyə bilərik? Allahdan rəhmət eləyə bilərik. Allah axirət eləsin. Allah rəhmət eləsin. Ruhu şad olsun. Öz balasına, şəhidinə qovuşdu. Cəmi şəhidlərimizin ruhu şad olsun. Amin. Amin. Allah rəhmət eləsin. Yeri cənnət olsun. Şəhidlərimizə də